Orta gün davam edir. Fransa ilə Ermənistan arasında hərbi müqavilə imzalanıb. Müqaviləyə əsasən Fransa Ermənistana silah satışını həyata keçirəcək. Elə biz də bu barədə danışacaq. Studiyada qonağım, hərbi jurnalist, həmkarım İlqar Mikayloğlu. İlqar, xoş gördük. Artıq bir neçə gündür ki, biz Fransanın Ermənistana silah satışını müzakirə edirik. Bununla bağlı təbii ki, Müdafiə Nazirliyi də çox kəskin mövqe ortaya qoyub. Amma öncə istərdim ki, məsələnin hərbi tərəfinə keçməmişdən öncə bir qısa olaraq siyasi tərəfini müzakirə eləyək. Daha sonra bunun, orada silahlar var da, təbii ki, onlar barədə daha ətraflı danışarsınız. Bu siyasi tərəfinə baxanda bəlli məsələdir ki, 20-ci il müharibəsindən sonra artıq Ermənistan çox gözəl başa düşdü ki, vəssalam. Yeni böyük qardaşın axtarışına çıxmaq lazımdır və bir qayda olaraq Ermənistan kimi zəif ölkələr adətən hansısa başqa daha güclü ölkələrdən silah alanda onlar həmin ölkələrdən çox asılı vəziyyətə düşür. Əvvəlki dövrə baxaq. Rusiya ilə ciddi münasibətləri olan Ermənistanın Rusiya Ermənistana kredit verdi. Həmin kreditin müqabilində silahları həmin o kreditə satdı və sonradan həmin o krediti Ermənistan özü faizi ilə bir yerdə qaytarmalı idi. Görünən boyda böyük bir təzyiq altında saxlanılır. Və 20-ci il müharibəsi bitdi, bəlli oldu ki, vəssalam, artıq Makron onların böyük bacısıdır və ona görə də Makronla hansısa bir əlaqələri keçmək lazımdır. Və Azərbaycan ordusu da məhz Ermənistan ordusu darmadağın etdiyi ilə onların istənilən silah sistemlərində çox ciddi kəsadlıq var hal-hazırda. İndi də elədir vəziyyət və heç nə demirəm, elementar bizim elə qənimətlər parkına baxanda başa düşmək olur ki, biz necə onları dağıtmışıq. Və ona görə də artıq yeni silah sistemləri lazımdır. Burada ilk olaraq birinci Fransadır, ikinci Hindistandır, üçüncü digər ölkələr ola bilərlər. Fransa, əvvəlcə söhbət təbii ki, qeyri-letal öldürücü, ümumiyyətlə silahın öldürücü olmaması adına mən çox belə gülməli yanaşıram. Doğru, adətən belə təqdim edirlər öldürücü silah. Amma hər bir halda məhz Makronun komandası elə Ermənistanı belə elə keçirir silah hesabına. Bunun siyasi aspektləri daha ciddidir və məhz mən sənə silah verirəm, silah satıram. Amma bunu bəlli məsələdir ki, mən sənə pulla verəcəm və Ermənistan iqtisadiyyatını nəzərə alsaq, gələcəkdə Ermənistan ordusunun yenidən qurulması hansı milyardlara başa gələcək? Bu artıq birbaşa Ermənistanın tədricən Fransanın nəzarəti altına keçməsi deməkdir. Hərbi iqtisadi siyasi nöqtəyi nəzərdən yavaş-yavaş Makron və komandası faktiki olaraq Ermənistanı öz nəzarəti altına alır. Və burada da silah birinci roldadır. Bu kör-kör məsələsi var ki, belədir. İlqar, hər halda sən özün də o silahların adına rast gəldin, özü yeriyən, adlarını mən ola bilsin ki, çəkə bilməyim, amma öncə başlayaq ki, o silahlar harada istehsal olunur, onların satışı necə həyata keçirilir, qiymətləri necədir, daha sonra Fransa bu silahları Ermənistana pulla satacaqmı və Ermənistanın bu silahları almaq üçün nə qədər vəsaiti var, elə başla danışmağa zəhmət olmasa. Dünya silah bazarında Fransa aparıcı lider mövqələrindən birindədir. Etiraf eləmək lazım ki, Fransanın hərbi arsenalı çox yaxşıdır. Yəni, zəif demək olmaz. Nə qədər də münasibətlərimiz gərgin də olsa, nə də olsa, amma fakt hər halda Fransa dünya silah bazarında qorucu öz silah satışı mövqeyini qoruyub saxlaya bilib. Söhbət burada aviasiyadan gedir, çox yaxşı təyyarələri var. Baha da olsa, amma çox yaxşı təyyarələri var. Söhbət burada radio elektron sistemlərdən gedir ki, yenə də baha da olsa çox yaxşı sistemləri var. Optikadan gedir, yəni uzağı nəzarətdə saxlamaq üçün o binokullar və müxtəlif tipli avadanlıqlar. Gecə görmə cihazları dünyada, Fransanın gecə görmə cihazları çox məşhurdur. Zirəkli texnika nöqtəyi nəzərdən baxanda bəli, çox yaxşı texnikası var, amma baha olduğundan onu yenə də çox az ölkə alır. Eləcə də artilleriya. Eləcə də radioelektronika, eləcə də radioelektron və radiolokasiya sistemləri. Bütün bunların hamısında Fransa irəldədir. Etiraf eləmək lazımdır. Hətta bir müddət Rusiya özü vaxtı ilə Fransanın özündən aviadaşıyıcı gəmilər almaq niyyətindədir. Yəni, bu həddə gəlib çatmışdır ki, Rusiya kimi ölkə Fransada silah almaq istəyir. Elementar Rusiya tanklarının özündə gecə görmə cihazları Fransa istehsalına idi. Sonradan onlar tədricən dəyişməyə başladı bu sanksiyaların müqabilində. Yəni, bir sözlə, Fransa silah istehsal edir və yaxşı silahlar istehsal edir. Amma yaxşı silah istehsal edir, bu demək deyil ki, silahların hamısı yaxşıdır. İlkin olaraq
Fransa Ermənistana radiolokasiya sistemlərini göndərdi. Bunlar təbii ki, başa düşüləndir. Hər halda Azərbaycan onların hava hücumundan müdafiəsini dağıtdığından olaraq bu mütləq idi. Və Mistral daşınan Zenit raket kompleksləri bu yaxın məsafədən hava hədəflərini vurmaq üçün nəzərdə tutulub. Söhbət 5-8 kilometrdən gedir. Ki, onları düzdə şərti olaraq daşınan deyilir, amma bir qədər olaraq daşınan, yəni götürdün, apardın, əlində apardın, istənilən yerdə dayandın, atış açdın və mövqeyi dəyişə bildin. Amma Mistral elə deyil, Mistralı daşımaq üçün minimum 3-4 nəfər lazımdır. Amma bununla belə bu yerdə silahdır. Və artıq yavaş-yavaş ortada müəyyən pauza yarandı və məhz biz Ermənistanın artilleriya sistemlərini çox dağıtdığımızda əvvəlcə Hindistana üst tutdular. Bəli. Və sonradan Fransaya üst tutdular. Və Fransanın da artilleriya sistemləri, söhbəti bastionlar, o zirəkli texnikanı götürsək, olan Prezident İlham Əliyev yaxşı ad qoymuşdur ora, konserva bankaları. Həqiqətən də bastion konserva bankası qətiyyən fərqi yoxdur. Eyni şeydir. Və konkret olaraq bu Caesar özü yediyən artilleriya sistemlərinə gələndə, onlar haradasa bir 10 ölkənin arsenalında var, alıblar. Avropa ölkələri alıb, Ərəb ölkələri alıb, Orta və Uzaq Asiya ölkələri alıb və Ukraynada onlar döyüşdən başladı sınaqdan çıxmağa və bəlli oldu ki, düzdür, yaxşı sistemdir, amma hər bir yaxşı sistemin olduğu kimi onların da müəyyən çatışmayan cəhətləri var ki, ruslar, rus ordusu onları vura bildi. Yəni, söhbət nədən gedir? Mərmini uzağa ata bilir, 40 kilometrə qədər. Bu çox yaxşı göstəricidir və NATO standartlarda uyğun göstəricidir ki, 155 millimetrlik artilleriya sistemləri minimum 40 kilometr vurmalıdır adi mərmilərlə. Amma ruslar burada belə bir döyüş növü var, artilleriya sistemləri üz-üzə dayanır və bir-birindən atışır. Kim kimi vurdu? Rusiyanın artilleriya sistemləri 40 kilometrə qədər vura bilmir. 27-29 kilometrə qədər vura bilir. Amma burada Rusiya ordusu başqa taktikadan istifadə elədi, Lancet dronlarını havaya qaldırdı və Lancet dronlarının hesabına Caesarları başladı bir-bir vurmağa. Və burada da Caesar artilleriya sistemlərinin zəif cəhəti üzə çıxdı. Onlar havadan ümumiyyətlə qorunmuş və onların zirehlənməsi həddən artıq zəifdir. Və yalnız kabinə zirehlə müdafiə olunub və mərmini daşıdığı hissəsi topun özündə ümumiyyətlə zirək yoxdur. Ona görə də Lancet onun istənilən nöqtəsindən vuranda Caesar'dan heç də qalmır. Ucuzdur. Etiraf eləmək lazımdır ki, ucuzdur Caesar sistemləri. Harada 3,6 milyon dollara qədər qiyməti var. Nisbətən ucuz sayılır. Amma onun ucuz olması ilə həmin zamanda təkərli şasi üzərində olması çox ağır, çətin keçilən ərazilərdə bu maşınlar üçün manevr imkanlarını azaldır. O da var. Elektronika ilə təchiz olunub, bəli, Navstar sisteminə qoşulub, ekipajının sayı 5 nəfərdir və onlar çöldən işləməlidirlər. Məsələn, bizim artilleriya sistemlərimiz var ki, aldığımız sistemlərdə orada cəmi artilleriya topu olmasına baxmayaraq, cəmi 3 nəfər heyəti var və onlar maşından çölə çıxmırlar. İçəridən oturub idarə edirlər və çox yaxşı da atış açmaq imkanları var. Amma bunlarda əgər topları çölə çıxardımsansa, mütləq şəxsiyyət çöldə olmalıdır, hər şey çöldən idarə olunmalıdır, əllə doldurmalısan, bütün bunların hamısı atəş sürətlə öz təsirini göstərir. Eyni zamanda topun qorizontal müstəvi üzrə müasir müharibələrdə bir qayda olaraq artilleriya sistemləri 360 dərəcə atış açmaq imkanına malik olmalıdır, yerini dəyişmədən. Amma bunlarda qorizontal müstəvidə maksimum 60-65 dərəcədir. Bu da böyük bir minuslardan sayılır ki, yəni hipotetik nöqtəyi nəzərdən götürsək və həmin o toplar bizə qarşı istifadə olunsa, yəni onlar durub deməzdim ki, zəifdir, amma artıq onlara qarşı konkret mübarizə metodikası var. Bu artıq yoxlanılıb Rusiya-Ukrayna müharibəsində və digər tərəfdən mənə elə gəlir ki, Azərbaycan ordusu həm də nəyə fərqlənir? Biz həmişə standartlardan kənara çıxıb qeyri-standart yollara üst tuturuq və bu nöqtəyə nəzərdən məsələ həmin o Caesarlardan da, yenə də deyirəm, əgər nəsə hərbi əməliyyat olsa, onlarla mübarizə aparmaq elə də çətin olmayacaq. Bayaq da siz bir məqamı qeyd elədiniz ki, vaxtilə hətta Rusiya özü də bu silahların alması üçün Fransaya müraciət edir. Müəyyən silahları almaq üçün. Və sizcə bu silahların Cənubi Qafqaza gəlməsi Rusiya ilə Fransa arasında hər hansı bir formada
üzləşməyə gətirib çıxara bilərmi? Onsuz da Rusiya ilə Fransa arasındakı vəziyyətlər heç də yaxşı deyil. Bu Rusiya-Ukrayna müharibəsinə qədər, hətta ondan bir xeyli də əvvəl, Fransa bəli, həqiqətən də Rusiyaya hərbi nöqtəyə nəzərdən öz məhsullarını təqdim eləmişdi. Serdikov vaydı o vaxtlar, o səhvələrin baş qərargah rəsiyyə müdafiə naziri Rusiyanın, onlar onda aviadaşıcı gəmiləri, o dediyim kimi, almaq istəyirdilər. Plus, Rusiyanın müasir sayıla biləcək T-90 tanklarında Fransanın istehsal elədiyi gecə görmə cihazları quraşdırılmışdı. Fransadan alıb quraşdırmışdılar və sonradan sanksiyalar işə düşəndə həmin o gecə görmə cihazlarını Rusiya və Belarusiya ikisi bir yerdə öz bazalarında istifadə etməyə və onların yenilərini düzəltməyə başladılar. Yəni, matrisanı eyni olaraq götürüb, onun əsasında Rusiya və Belarusiya Agava adı altında, onları Talas idi, Agava adı altında onları istehsal eləməyə başladı. Bundan başqa, Fransanın özünün radioelektronika sistemləri Rusiya çox gəlirdi və bunlar da hərbi komplekslərdə istifadə olunurdu. Amma bəlli məsələdir ki, artıq məhz Rusiya-Ukrayna müharibəsindən sonra Rusiya-Fransa münasibətlərinin gərginləşməsi tədricən Cənubi Qafqaza, ələ xüsusda Ermənistana sirayət edəcək. Bu 100%-dir. Rusiyada Ermənistan münasibətlərində baxaq, soyuqdur. Təbii ki. Kollektiv təhlükəsizlik təşkilatından Ermənistan çıxmağa doğru gedir. Düzdür, manevrlar edir ki, qaldım, qalmadım, çıxacağam, çıxmayacağam. Hətta Paşinyanın bəyanatlarını Mirzayan tamam başqa bir formada təqdim edirdi. Amma fakt göz qarşısındadır ki, Fransa nə qədər daha çox Ermənistana təsir edirsə, bir o qədər çox Rusiyadan uzaqlaşır. Və bunu Rusiya nə Ermənistana, nə Fransaya bağışlamağa niyyətində deyil. Hələ də Rusiya siyasətinin, ələ xüsusda xarici siyasətinin Lavrov başda olmağının təbii ki, necə amansız olduğunu biz çox yaxşı bilirik. Bu dəfələrdə bunu şahid olmuşuq müxtəlif spektrlarda və bu nöqtəyi nəzərdən mənə elə gəlir ki, əgər Ermənistan növbəti Fransa tərəfə çox ciddi bir addım atsa, söhbət silah alışverişindən getmir. Silah alışverişi sadəcə olaraq münasibətdir. Bəli. Amma konkret olaraq İqtisadi nöqtəyi nəzərdən, siyasi baxımından, hətta hansısa bir ittifaqın Ermənistanla Fransa arasında bağlanması Rusiyanın çox sərt bir formada reaksiyası ilə nəticələnəcək və bura reaksiyanın necə olacağını mən təsəvvür edə bilməm. Hər halda avqust ayını mən gözləyirəm, çünki avqust ayında da Zvartnotsuda çox maraqlı hadisələr baş verməlidir. Ruslar oradan çıxmalıdırlar. Gümrüdə hələ nələr baş verəcək, mən tələsirəm, hələ ki, gözləyirəm, hələ nəzarətdə saxlamışam o məsələləri. Yəni, Rusiyanın kontingent olaraq Ermənistandan tədricən hərbi kontingent olaraq çıxması İstisna olunmur ki, Fransa hərbçilərinin, onlar artıq yer gəlmiş Ermənistanda var, Fransa hərbçilərinin böyük kontingent olaraq Ermənistana gəlməsin ilə nəticələnə bilsin. Bu mümkündür. Bilirsən niyə? Fransa silahları gəlir və Fransa silahları gəlirsə, Fransa silahlarını zəif erməni ordusuna öyrətmək, başa salmaq lazımdır. Azərbaycanın imkanı var, Azərbaycan silah alanda öz mütəxəssislərini xarici ölkəyə göndərir, oxudur, hərbçilərimiz gedirlər, məşq edirlər, keçirlər, dərs alırlar. İmkan var da, biz xarici göndəririk, oxuyuruq, gəlirik. Lazım onu yenidən gedirik, yenə də oxuyuruq, yenə də qayıdıb gəlirik. Ermənistanın bu imkanları yoxdur. Fransa bundan çox gözəl istifadə edir. Fransa, Ermənistan maksimum 5-10 nəfər oraya göndərməklə işi bitmiş hesab eləmək olmaz. Ona görə də artıq Fransanın təlimatçı kontingenti adı altında qrup gələ bilər ki, bəli, biz topları satmışıq və yaxud mistralları və yaxud radiolokasiya stansiyalarını satmışıq. İndi ermənilərə bunu öyrətməliyik. Radioelektronikada 21-ci əsrdir, onlar bunu başa düşməlidirlər, fransız dili çətin dildi və s. və ilaxır. Və bu adı altında yavaş-yavaş fransız kontingenti artıq Ermənistanda gəlib kök sala bilər. Buna mən inanmıram ki, Rusiya çox sadə bir sakit formada reaksiya versin. Amma digər bir məsələ də bu silahın, təbii ki, müqavilə imzalanıb, bu silahın satışı güman ki, olacaq. Amma bunun daşınması məsələsi var. Bir tərəfdən necə daşınacaq? Gürcüstan yoxsa İran? Onlar buna izin verəcəklərmi? Regionu yeni münaqişə ocağına çevirmək planları varmı? Bax, bu suallara da istəyərdik cavab verəsiniz. Hiləgər bir variant var. İş orasındadır ki, Macron komandası çox yaxşı bilir ki, hansı artilleri sistemlərini Fransa Ermənistana satır. Söhbət Cezar'dan gedirsə, Cezar avia daşına bilən artilleri sistemləridir. Haradasa onların 16-17 ton yarım çəkisi var və onları təyyarə ilə daşımaq mümkündür.
Yəni birbaşa Ermənistana deyə bilərik. Bəli. Çünki xəritə ilə baxanda yaxşı Fransadan çıxdılar, gəldilər Qara dənizə. Hərçənd ki indiki müharibə dövründə Qara dənizə girmək özü çox risklidir. Bəli. Amma hər bir halda oradan xəttlər keçir, işləyirlər orada. Boğazdan keçirlər, İstanbulun icazəsi ilə keçirlər Boğazdan və daşıyırlar. Amma inanmıram ki cinah cənubdan gəlib xəritəyə baxanda cənubdan gəlib Afrika Boğaz yerdə Süveyş kanalı keçdilər. Çox böyük bir dairə vurdular Ərəbistan yarımadası ətrafında və İranın ərazisinə girib İranın ərazisindən daşıya bilərlər gəmi və dəmir yolu ilə. Bu mümkündür. Bu bir ikinci bir marşrut, üçüncü marşrut və məncə ən optimal marşrut elə avia təyyarə hesabına onların daşınmasıdır. Sən şurasındadır ki, əgər sən məsələn deyirəm 24 ədəd həmin o Caesar'dan almışansa, aha, bu demək deyil ki, elə bir həftənin içində 24 ədədin hamısını sənə gətirib verəcəklər. Sən müqaviləni imzalamısan, zavod işə düşməlidir. O, aha, sistemləri qurmağa, yığmağa, düzəltməyə başlamalıdır. Və o Lego konstruktor deyir ki, dərhal bir dəqiqənin içində yığıb hazır eləyəsən və növbəti ikincisə keçəsən. Müəyyən müddət olur ki, bu müddət ərzində mən məsələn deyirəm, 24 ədədini mən sənə yığıb 1 ilə 2 ilə verəcəyəm. Və bu hər dəfə yığıldıqca onu təyyarəyə qoyub Fransadan Ermənistana daşımaq elə də ciddi problem olmayacaq. Ona görə də mənə elə gəlir ki, məsələn onun çəkisi, Cezarın çəkisi ona təyyarə ilə daşımaq imkanı verdiyindən bəlkə də bu yoldan istifadə edəcəklər. Bu hər halda siyasi nöqteyi nəzərdən özlərinin o baş ağrısına qarşı ən optimal variantdır. Bayaq da bir məqamı qeyd elədin ki, erməni hərbçilərinin, təbii ki, söhbət canlı qüvvədən gedir. Onların bu Fransa silahları ilə davranması, onları işlətməsi və qeyd elədiniz ki, o qədər də mütəxəssis yoxdur. Yəni, bunların xaricə gedib təhsil alması, bu barədə hərbi biliklərini artırması, silahlarla davranması məsələsi demək olar ki, yoxdur. Və sizcə bunun üçün Fransa öz mütəxəssislərini göndərə bilərmi? Təbii ki, Fransa öz mütəxəssislərini göndərəcək. Bilirsən, şurasındadır ki, Ermənistan ordusu uzun müddət, 20-ci ilə qədər, 20-ci il müharibəsinə qədər Rus-Sovet texnikası ilə silahlanmışdı və anadan olandan Bəli, bu texnika ilə böyümüşük də biz də, yəni bunu tanıyırıq. Və Rus-Sovet texnikasının üstünlüklərindən biri də odur ki, çox sadə və bəsitdir. Hətta onu sənin qababa gətirib qoysunlar, heç nəyə başa salmasınlar. İki həftədən sonra sən özün artıq başa düşəcəksən ki, o ilə nə eləmək olar və necə eləmək olar. Yəni, bu qədər sadə bir şey. Amma NATO standartlarının silahı, ələxsus da 21-ci əsrdən söhbət gedirsə, 20-nin axırı 21-dən söhbət gedirsə, burada elektronika, müxtəlif o rəqəmsal sistemlər, kompüterləşdirmə, bütün bunların hamısını sadəcə olaraq hansısa düyməni basım görüm nə olacaq, bu mümkün deyil. Bu təbii ki, bunun fəsadları da. Hə, elementar bir şey götürək də, montaj proqramında sən düyməyə basmalı nəyəsə öyrənməsən, sənə mütləq nəyəsə öyrətməlidirlər. Çünki bu rəqəmsal sistemdir. Və onların da istehsal elədikləri həmin o aletlər sistemlərində rəqəmsallaşma var. Və orada sadəcə olaraq mən nəyəsə fırladım, lüləni qaldırımla iş bitmir. Orada düymələri basıb, hansısa koordinatları ora verib və s. və ilaxır. Yəni, məsələlər həddən artıq çoxdur. Bunun hidravlikası var, bunun elektromexanikası var. Yəni, məsələlər həddən artıq çoxdur və bunlar, yenə də deyirəm, NATO standartına uyğun olaraq dəqiq və eyni zamanda mürəkkəb texnik olduğundan mütləqdir ki, fransız mütəxəssisləri bir kontingent olaraq Ermənistanda yerləşdir. İlqar, təşəkkür edirəm ətraflı məlumata görə. Belə xatırladım ki, studiyada qonağım, hərbi jurnalist, həmkarım İlqar Mikayloğlu idi. Biz İlqarla Fransa-Ermənistan arasında son günlər hərbi əlaqələr barədə danışdıq. Orta gündə bugünlük bu qədər. Sabah yenidən görüşmək ümidi ilə hələlik.